Hər vaxtınız xeyir olsun istəkli izləyicilər. Diqqət mərkəzinə Nigar Sabirqızının təqdimatında baxırsınız. Avropadan sonra Amerika Birləşmiş Ştatları da Ermənistan'a açıq dəstəyini göstərir. Əldə olunan məlumatlara görə Vaşinqton Ermənistanı təhlükəsizlik yastığı ilə təmin etməyə hazırlaşır. Prezident yanında Dövlət İdarəçilik Akademiyasının məsləhiri Zaur Məmmədovla son prosesləri müzakirədəcəyik. Hoş gəlmisiniz. Salam studiyamsa. Zarman etibarlı mənbənin xəbərinə görə Amerika Birləşmiş Ştatları və Ermənistanın yüksək vəzifəli şəxsləri arasında məsləhətləşmələr aparılıb və əldə olunan razılıqlara görə əgər Rusiya Ermənistana təzyiq göstərərsə və embargo tətbiq edərsə, Vaşinqton bir sıra köməkliyi göstərəcək Ermənistana. Məsələn, burada dizel yanacağı ilə təmin edilməsi, enerji ilə təminat buğda və əsas məsələlərdən biri, biri silahın verilməsi. Nə baş verir? Niyə Ermənistan ə, belə qısa bir müddət hərbində Qərb üçün dırnaq aracı önəmli oyunçu seçilib? Bəli, ə, əslində onu qeyd etmək lazımdır ki, Erməni Kartından hər zaman Qərb öz siyasətində istifadə etmişdir və Rusiya qarşı bu ilk belə hadisə deyil. 1980-ci illərdə də dəfələrlə Qərb həm Rusiyanın siyasi elitasında, siyasi istebilişmentdə yer alan Ermənlilərin köməyi ilə, həm də Qusaqtaydakı Bakıdakı, Qarabodakı Ermənlərin köməyi ilə Sovetlərin dağılması, parçalanması üçün əlindən gələni etdi və həmin dövrdə hələ baxmayaraq ki, SSCB ilə Amerika Birləşmiş Ştatları düşmən idi, John Keverylə o dövrdən həminusiyyətçiləri tanıyırdı. Müxtəlif konqresmenlər SSCB xarici şərnəzə Şivarnaza və digərlərinə məktublar yazır. Azərbaycanın tərkibində ermənlərin yaşayıb bilmədiklərini, ermənlərlə bağlı mütləq şəkildə Qaraqayq ermənlərlə bağlı məsələnin qaydada salınmasını SSC-ni rəhbərliyindən xahiş edirdilər. Baxın, siz düşünün ki, həmin o ermənlərin orada Amerikada mülkiyyətini nədən ibarət idi ki, onlardan hansı yolunla əlbəttə ki, Qafqazdakı müxtəlif qruplar istifadə edirdilər. Və son hadisələrin fonunda sentyabrın 19-u, 20-si anti-terror tədbirlərindən hələ əvvəl də biz Qərbin birmənalı şəkildə Nikol Paşyonu dəstəklədiklərini görürdük. Amma burada bizim xoşumuza gəlməyən məqam ondan ibarətdir ki, burada Azərbaycan seçim etmir. Qərb və Rusiya öz ərazilərində əgər mübarizə apararlarsa, bu mübarizəni aparsınlar. Amma Azərbaycan öz əvazisində onlara mübarizə meydanı vermək niyyətində deyil. Çox təəssüflüd olsun ki, Ermənistan baş naziri Nikol Paşinyan bunu etməkdədir. Bizim başa düşmədiyimiz. Son dövrlərdə Amerika Birləşmiş Ştatlarının və Avropa İttifaqının anti-Azərbaycan təbliğatı və anti-Azərbaycan bəyanatlarıdır. Mən məndə olan məlumatlara görə də Azərbaycan hakimiyyətinin bundan əvvəl Amerika Birləşmiş Ştatlarında Blinkenin iştirakı ilə keçilən görüşlərlə bağlı çox müsbət fikirləri var idi və biz həm Avropa İttifaqı platformasında, həm Amerika Birləşmiş Ştatları platformasında Azərbaycan hakimiyyəti çox böyük məmnuniyyətlə Ermənistan tərəfi ilə, Ararat müsayanla, Nikol Paşın yanından görüşlər keçirilir və biz ümid edirdik ki, doğran da Vaşinqton və Brüssel platformaları bizə imkan yaradacaq ki, sülh müqaviləsi imzalansın və hətta müqayisə edəndə belə müxtəlif kuluallarda, həmin ümumi müqayisədə qərb çox yaxşı çox bir müsbət imicdə müqayisələndirilib və bu ümid bizə verilmişdi. Amma çox təəssüflər olsun ki, qərb ordakı müxtəlif erməni-pəhərz qüvvələri yay elərlə başlayaq iyun ayından təxminən. Apardıqları siyasət ona gətirib çıxardı ki, Azərbaycanın üzərindən başadılar uzaqlaşdırmağa, Ermənistanın üzərinə daha da yaxınlaşdırmağa başladılar. Burada əgər qərbin problemi Rusiya ilədirsə, Qərbün problemi tutalım ki, İranladırsa, onlar öz problemlərini həll etsindələr, amma Azərbaycan bayrağının Xankənddə dalğalanmasına qarşı çıxmaq, Ermənlərin hüquq və təhlükəsizliyi adı altında Azərbaycana təzyiq etmək, məgər Qərbün doğrudan da mı Cənubi Qafqazın maraqlarının saba reallaşmasına gətirib çıxardacaq. Mən belə düşünmürəm. Zəhir bəyəm, ötən həftə bir sıra proseslər baş verdi ki, biz düşündük ki, bəlkə də Vaşinqtonun Azərbaycan qarşı siyasətində bir qədər loyallıq artıq müşahidə olunur. Bilirsiniz ki, bir müddət idi ki, artıq bir neçə müddət idi ki, Birləşmiş Ştatlar Azərbaycana səfir təyin etmirdi və ötən həftə nəhayət ki, səfiri təyin etdi. Yə, Bu da bir ümid idi ki, artıq Azərbaycana yanaşma dəyişir, amma indi baş verənlər bunun əksini sübut edir. Azərbaycanın Amerika Birləşmiş Ştatları ilə heç bir problemi yoxdur və bizim abuş kimi ölkə ilə niyə problemimiz olmalıdı? Niyə biz onlarla aramızda məsafə qurdmalıyıq? Bunu başa getmirəm. Bunu Washingtondu oturan bəzi o demokratların qüvvələri edir ki, ənənəvi olaraq biz bilirik ki, Demokratlar partiyası necə seçilir də, hətta biz sizinlə görüşlərin birində qeyd edirdik ki, Amerika tarixində, Demokratlarla Azərbaycan münasibətləri tarixində bilin ki, yeganə şəxs kimi tarixi üz adını müsbət yaza bilərdi ki, hansı ki çaxmi Qafqazdakı sülh prosesinə birbaşa da təvərrü verir və Azərbaycan onu özünə yaxın bir tərəfdaş adlandıra bilər. Amma təsir edərsə də olsun ki, hal, -hazır ki, çıxışlar, ə, hal hazırda ki, çıxışlar hal-hazırdakı müxtəlif bələdiyyələrdə rəsmilərin çıxışları və eyni zamanda təkcə Amerikanın yox, Fransanın bu gün Ermənistanı silahlandırması, Avropa İttifaqı xüsusi missiyasının nümayəndələrinin Ermənistanda sayının artması bu bir başı olaq, həm də Okeanın o tayından verilən sifarişin nəticəsidir. Fransa öz başdan deyil və Fransa təkdir ki, Amazon Maklunu istəsin və Cənubi Qafqaza iri addımlarla, belə deyək də, ayaq bassın. Fransa ilə Rusiya dünyanın hansı yerində rəqibdirlər? Bəli, onların rəqabəti var, amma Fransanın uzunmüddətli strateji planı Rusiyanı hardan çıxartması, çıxarılması üçün valide müddənə qədər yox idi amma Macronun yenidən hakimiyyətdə qalması həmdə onunla bağlı idi ki, Macron Okyanusudaydakı qüvələrin Rusiya qarşı mübarizəsində əsas aktorlardan bir rolunu oynamalıdır. Bu Merkel olmayacaqdı, Merkelin xarakteri bunu imkan vermirdi. Almaniyanın bugünkü rəhbərliyi ilə biz görürük ki, tam olaraq Macronun dedikləri ilə oturubdur və indi zaman Okyanusudayında və bir daha belə gövdən aktiv siyasətçi lazım idi ki bu yumruq məhkulondur ki hal-hazırdakı Çanbi Qafqazdakı prosesləri pozmaqla məşğuldur məsələn Avropa İttifaqının nümayəndəsi Jozef Polledin bəyanatı ki Bən. həmin bəyanatı kənardan izləyən nə düşünməlidir Azərbaycan Ermənistanına hücuma hazırlaşır digər qərb qüvvələrinin çıxışlarında biz nə düşünməliyik Azərbaycan Ermənistanına hücuma hazırlaşır o ki qaldı sizin o sualınıza ki müəyyən qaynaqlarda əldə edilən məlumata görə Abuş öz təhlükəsizlik yastığını Ermənistana verib. Yəni mənca bu Ermənlilər üçün fəciə ola bilər. Bu Ermənlilərin heç, heç də inkişaf etməsinə gətirib çıxatmayacaq. Abuş öz təhlükəsizlik yastığını Ukraynaya vermişdi. Hələ hazırda da verməkdədir və Ukraynaya milyardlarla dollar silahlar da verilir, humanitar yardımlardır deyilir. Bütün qərb dünyası bunu edir. Amma vəziyyət dəyişirmi? 1 il yarımdır o şərti cəfədə Vəziyyət dəyişibmi? Və ya xüsusilə Mikayil Sakacvinin yaddımıza salsaq, vəziyyət dəyişibmi? Məncə Ermənistanı çox pis bir e, gələcək gözləyir. Eləzarlarım, yerə gəlmişkən bunu deyəcəkdim ki, Ermənistanda da bir sıra politoloqlar məs bunu vurğuluyorlar ki, Ermənistan Ukraynanın yolu ilə gedir və sonda heçdə yaxşı bir şey gözləmir bu ölkəni. Bəli, mən yenə də təkid edirəm ki, Azərbaycan hakimiyyətinin Amerikadakı da ki, Azərbaycan-Ermənistan görüşləri ilə bağlı, Avropada da ki, Azərbaycan-Ermənistan görüşləri ilə bağlı mənim bir seçici kimi e, belə deyək də təhlilim onu göstərirdi ki, çox müsbət idi. Böyük inam və ümidlərlə vardı və biz ümid edək ki, münasibətlər közlənməyəcəkdir. Biz ümid edək ki, bu təzyiqlər dayandırılacaqdır. Çünki kimsə kiməsə qarşı mübarizə aparmaq istəsə, gedib mübarizə aparsın. Amma Azərbaycan na bu toxunursa bu gün məsələn bəyanat verilib ki, Qarabağdakı ermənilər qayıtmalıdırlar Qarabağ'a. Qarabağ erməniləri. Məgəz Azərbaycanın adına qarşı səd çəkib. Mm -hmm. Bəs niyə Joseph Powelllər dünənə kimi bəyanat vermirdilər ki, erməni teleçuduları və separatçılar bu bölgəni tərk etmədlər? 44 günlük müharibə baş verdi. 44 günlük müharibədən sonra üçtərəfli bəyanat imzalandı. Və orada yazılmışdır ki, Rusiya məğamları daxil olarkən erməni separatçıları və o tör-töküntülər, -tört hərbi birləşmələri bölgəni tərk etmədlər. Onların bölgəni təlt etməsi ilə bağlı niyə bir dəfədə qərl bəyanat vermədi? Niyə bir dəfədə qərl Amerika Birləşmiş Ştatları və Avropa İttifaqı Azərbaycan mülki ailəsinin Erməni minalarının qurbanı olması ilə bağlı bəyanat vermədi? Niyə bir dəfədə ABŞ və Avropa İttifaqının nümayəndələri Nikol Pashinyanın məs onlar vasitəsilə, güclü san vasitəsilə Azərbaycanın mina xəritələrinin verilməsi müqabilində onların yalnız və yalnız 25%-nin düzgün çıxması fonunda heç bir bəyanat vermədi. Bu açıq şəkildə rəsmi Bakıya qarşı təhdiddir, rəsmi Bakıya qarşı təzyiqdir. İndi bassionlar onları onlar gətirir. Sabah Erməni generallarını, Erməni hərbi kürələrini fransız generalı təlimatlandıracaq və Ermənsə Müdafiə Nazirliyində fransız generalı oturacaq. Bunlara təlim keçəcəklər. Öz hərbi texnikalarını dolduracaq. Məqsəd də ondan ibarətdir. Zəngəzur ağ gözçəyə yal öz ağıl hərbi texnikalarını doldurmaq istəyir. Bu yerə gəlmişkən Avropa təqa və ATƏT prinsiplərinə ziddidir, amma heç kəs demokratiya və insan hüquqlarına baxan deyil, çünki məsələ onların maraqları olanda demokratiya da, insan hüququladır. İndi solundur. Fransa Ermənistanə, yəni münaqişə tərəfindən birinə silah satmaqla ATƏT-in qanunlarını pozur. Bəs niyə ATƏT susur? Avropitov Gnesov. Ona görə ki, müasir beynəlxalq proseslərdə və həmişə də bel olub, 100 il bundan əvvəl də bel olub. Beynəlxalq təşkilatlar bu və yaxud digər ölkənin sifarişini yerinə yetirirlər. Yəni o beynəlxalq münasibətlər nəzəriyyəsindəki liberalizm nəzəriyyəsi ki, ayrı dövlətlərin maraqları ikinci dərəcəli olacaq, əsas beynəlxalq təşkilatlar da sütfiqavanlıqdır. Bunlar hamısı yalandır. Bunlar hamısı romantizmdir. Hüquqla üçün pərdə arxasında isə onlar öz məqsədlərini yerinə yetirir. Məqsəd nə deməkdir? 1 Zəngəzur dəhlizində əsas vasitəçi olmaq, qərb və şərq ticarətində nəzarəti ələ keçirtmək və nəzarəti verməmək regional oyunçulara, regional ölkələrə. İndi Nikol Pashinyan tutub deyir ki, Ermənistan özü nəzarətlə məşğul olacaq. Azərbaycan buna heç vaxt etməyə gəlmişdi. Hmm. Amma doğrudan da mı, Ermənistan özü nəzarətlə məşğul olacaq? Xeyr, nəzarətlə fransızlarla məşğul olacaq. Əslində isə Okean otayındakı olan qruplar. Yenə də Azərbaycan bununla bağlı mövqeyi başqa cür ola bilər, amma bizi narahat edən Azərbaycan sərhədçiləri qarşısında, Azərbaycan həvbəşləri qarşısında fransız silahlarının, hindistan silahlarının gələcəkdə sayının artırılması və sabah faktiki olaraq yeləmiş ki, təkcə silahlarının yox, onlar artıq sayılağı Avropa Qoğun Xüsusi Missiyasının sayı artılacaq. Sabah onlar artıq yeni bir həvbəşlər libasında Bölgəyə daxil olacaq və Azərbaycanı təhdid edəcək. Belə bu zaman biz nə etməliyik? Hı. Bu zaman real olaraq Azərbaycanın gələcəyidir. Azərbaycanın ərazi bütövlüyündə Avropa İttifaqının xüsusi missiyası, Fransız texnikaları, Fransa dövlətinin siyasəti təhdiddir. Fransa dolayısı yolla Azərbaycan ərazisini qəsb etmək istəyir. Belə olan təqdirdə Azərbaycan nə edə bilər? Azərbaycan beynəlxalq sənədlərlə ortaya tapa bilər. SSV dövründə geriliyə gətim, yalan, yəni yala, demək, e, reallaşması əslində həmin dövrdə nəzərdə e, tutulan və bizim maraqlarımızı pozan qərarların, qanunların 1920-ci ilin noyabrın 3-də, dekabrın 1-ində Zəngəzurun verilməsi məsələsini sual altına qoya bilər ki, Rusiya sən SSR-in vaqitsisən, Gəlbaxqor bu müqavilə nəyə əsaslanır? Bu məsələ Azərbaycan və Rusiya dialoqunu oltayı qoya bilər. Yeni gəlmiş ki, Zəngəzurun gələcəyi ikinci məsələ nədir imbarətdir? Əgər hər hansı bir ölkənin ərazisində Kanada müdaxilə baş verərsə, həmin o müdaxilə təhdid varsa, yerindəcə dəqiq zərbələrlə, ə hava vasitəsilə həmin deməli obyektlər məhv edilə bilər və bir çox digər ssenari. Yəni bir tərəfdən biz əgər deyiriksə, gəlin sülh müqaviləsi bağlayaq. Nəmanə olur sülh müqaviləsinin bağlanmasında. Hörmətli Hikmət müəllim Hacıyevində bununla bağlı tweeti var. Twitterdə də açıq şəkildə yazılıb. Yəni sülh müqaviləsi konkret olmalıdır. Hər kəs bilir çox. Yaxşı ki, orada hansı ifadələrdən istifadə etməlidir. Nəmanə olur? Niyə qəlp deyir ki, Azərbaycan Zəngəzurə daxil olub. Azərbaycan Zəngəzurə daxil olmaq istəmir ki. Niyə qəlp deyir ki, gəlin Ermənistan Azərbaycan oturun və o asant artıq Qarabağ Azərbaycanə demək qaytarılmasından sonra da daha doğrusu Azərbaycanın artıq öz gücü yolu öz gücüylə Qarabağ'ı işğaldan azad etməsindən sonra bir problem olmamalıdır. Gəlin mətni müzakir edim və sülh müqaviləsini imzalayıb. Bunu demək, çünki hal-hazırda Qərbə, Azərbaycan və Ermənistan arasında sülh müqaviləsi lazım deyil. Bu Qəlbin çəmriq Qafqazdakı rolunu azalda bilər. Səhrəm bütün bu baş verənlərə Rusiyanın da reaksiyası maraqlıdır. Hələ ki ciddi deyə həqiqətən bir açıqlama yoxdu Moskvadan. Ümumiyyətlə bir müddətdir ki, iki ölkə arasında, Ermənistan və Rusiya arasında gərginlik var, amma sadəcə bu sözlü dueldir hələ ki. Rusiya sizcə qırmızı düyməyə nə vaxt basacaq? Çünki burada təbii ki, ekspertlər də Amerika Birləşmiş Ştatlarının, Avropanın Ermənistan'a hərbi yardımının arxasında, həm də Ermənistanın Rusiya qoşunlarını Ermənistan'dan çıxarmaq, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxmaq kimi şərtlər qoyduğunu irəli bu baxımdan Rusiya səssiz qalacaq mı yoxsa qırmızı düyəyə basmaq məcbur olacaq mı? Çox ciddi, olduqca ciddi cənbi Qafqazda inqilabı Ermənistan və Qafq münasibətlərində hadisələr baş verməklərdir. Və Nikol Paşinyanın Fransa səfəri, Avrat Mızayanın Avropaya turnesi və dünənlərdə baş tutan Avropa İttifaqı Ermənistan arasındakı razılaşmalar, vizaların Ermənistan vətəndaşları üçün sadələşdirilməsi Ermənsan qələçəyi ilə bağlı onun Avropa İttifaqına daxil olması ilə bağlı yol xəritəsi bu o göstərir ki, bugünkü Ermənistan 2012-2013-cü illərdəki Ukraynanı xatırladır və dəyişən sadəcə bir məsələdə var. O dövrdə Ukraynada Rusiya paral Yanukovici idi. Hı -hı. O sər sər kəsyan kimi, belə deyək də, çox kobud şəkildə maneə verdi, amma yenə də Yanukovici Rusiya qorudu. Ukrayn da hakimiyyət dəyişsə də, bu gün Ermənistanda hakimiyyət Nikol Paşinyandır, hansı ki Yanukovits kimi Rusiyaya yaxın deyil, Rusiyanda tam hiddətlə qarşılanan bir şəxsdir. Amma Nikol Paşinyan çox yaxşı qolunudur. Nikol Pashinyan və onun komandası çox ciddi şəkildə Qornulla Qalbin xüsusi xidmət orqanları tərəfindən və buna görə də Pashinyan özünə arxayındır. Bu birinci məqamdır. İkinci məqam ondan ibarətdir ki, bu gün Ermənistan cəmiyyəti keçmişə qayıtmaq istəmir. Ermənistan cəmiyyəti insan hüquqları, demokratiya, qərbə inteqrasiya yolunu tutub və bu məsələdə bu məqsədlə Nikol Paşinyanı dəstəkləyir və etiraf edir ki, doğrudan da Qərbin ayrı-ayrı qrupları beyn mərkəzləri Ukrayna cəmiyyətində olduğu kimi, Erməni cəmiyyətində də anti-rus əhvalının müxtəlif sosial qruplar arasında yayılmasında çox ciddi şəkildə fəaliyyət göstəriblər. Bu fəaliyyət həcmin Nikol Pashinyanın vaxtında başlamayıb. Əslində Rusiya-ya yaxın olan Serse Kristyanın vaxtında bu hadisələr başlanılmışdı. Robert Katsiyarənin vaxtında isə qəlbin müxtəlif fondları Ermənistan vətəndaş cəmiyyətinə nüfuz etmişdi. Və hal-hazırda Rusiya artıq başlayan qırmızı siz günə keçmiş bir şəxsusi üçün. Və mən düşünmürəm ki, Rusiya nə isə gözləyir, çünki bundan artıq gözləmək olmaz. Sadəcə olaraq Rusiyanın özlərində hal-hazırkı vəziyyətdə imkanları məhduddur və burada imkanlar arasında nədir? Müxalifət mitinqdə verdirdi. Müxalifətin mitinqinə səs verən olmadı. Hal-hazırda Ermənistandakı müxalifət passivdir, çünki onların bəziləri həm də ikili agentlər, yəqin ki. Hı -hı. İkincisi, bu Nikol Paşinyanu güc yolu ilə hökumiyyətdən uzaqlaşdırmaqdır və Nikol Paşinyana apardığı kadriyyatlar onu göstərməkdədir ki, ordu generalitet və polis Nikol Paşinyana qarşıdir. Düz olduğu generalitet arasında müxtəlif şəxslər var, amma ümumilikdə bu vəziyyəti nizamlaya bilir. Və burada artıq üçüncü məsələ qalır ki, Nikol Paşinyanla bir yerdə bütövlükdə Ermənistanı cəzalandırdı. Bax, yəni indiyə ki mən düşünürəm ki, Rusiya Ermənistanı cəzalandırmaq istəmirdi. Nikol Paşniyanın cəzalandırılmaq haqqında düşünülsə, ilk 2 element, ə, ilk 2 elementin ə, nail olunması üçün çətinliklə üzləşən Rusiya artıq düyməni ümümi ervəssan məsələsi ilə bağlı, ümümi ervəssan coğrafiyası ilə bağlı da basa bilər ki, bunu da yaxın gələcək həftələr və aylar gözləyəcəkdir və Nikol Paşniyanın hal-hazırda atdığı addımlar bölgəni yeni Yuqoslaviyaya çevirə bilər. Çünki bölgedə militarizmin çoxalması, ayva-ay dünyanın hərbi çıxmalarının bölgəyə gəlməsi. Bu nə deməkdir? Yeri gəlmişkən, yəni, bu plan hələ Xankəndin məsələsinə qədər idi. Yəni əgər indi Qalxı Xankəndi bəhanəsi ilə Azərbaycanla qarşı hücum edirsə, həmin o anti-terror tədbirlərindən əvvəl Qalbin əsas planı ondan ibarət idi ki, bölgəyə sünməramlı qismində gəlsinlə və daha sonra bölgəyə ağallıq etməyə başlasınlar. Buna məsəl olmadıqlarından Azərbaycan bu plan üzərindən X xətti çəkdiyindən hal-hazırda onlar digər istiqamətlərdə hücum edirlər və qəzaca hal-hazırda başırırlar. Avropanın alternativ enerji mənbələri ilə bağlılar. Xüsusən təbii qaz və neftlə bağlı, digər bazarlarla bağlı ömrüdlənməsi ona gətirib çıxardı ki, onlar artıq Mərkəzi Asiya və Cənubi Qafqazdan bağlı özlərini daha arxayın apalmağa başlayıblar, amma bilmək olmaz. Aralıq dənizi özə sı ətrafında, qəzada, yaxın şərqdə və şimali Afrikada gələcəkdə nələr baş verəcək və Avropanın təhlükəsizliyi, enerji təhlükəsizliyi hələ də sol altındadır. Təşəkkür edirəm Səzar Məmmədov, çox sağ olun. Əziz tamaşaçılar, diqqət mərkəzinin qonağı, prezident yanında Dövlət İdarəçilik Akademiyasının məsləhiri Zəhir Məmmədov idi. Proqramın nigar sahibi Qızılın təqdimatında baxdınız. Bizi izlədiyiniz üçün təşəkkürlər. Mənim.